مالك يوم الدين. صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. O Nil Hamsun yüksek derecede eleyip keyif ki hele emeli başlı onur olunu kıymetlendirmeyi Allah'ın kömeğiyle vakt gelir her şey öz yerine duracak. Kıymet veren sağlığında da verip ölümünden sonra. Özdeki ölümü bu cüre gafil oldu. 16 yanvar 21. yıl. Çünkü kalemi son güne kadar Nazimlerimin elindeydi. Yazırdı. Bu adam yaradıcı insandı. Çok. Babası kimi kurucuydu. Çünkü enaneye çevrilmişti. Cumhuriyet günü biz onun ocağına yığışırdık. Terebeleri gelirdi, tanışları, onun filmlerinde Afak Hanım da ona həsr eləmişdi film, sənədli film eləyir. Nazim müəllim tanınmış kino və televiziya rejissoru idi, dokumentalist. O buydu işte tarihçi. Ondan sonradan publisistik olan əməli başlı o. Tarihçi. Lazım olan şeyleri mən ondan soruşurdum. Ha, elədir. O kadar gözəl bilirdi. Demek ki profesör öyrənirdi. Tarih bildiğini de yazırdı. Azərbaycanın ictimai siyasi həyatını. O deyim var, deyirlər, ot kökü üstə bitər. Onun kökü de gedir çıxır qurucu babalarımıza. Ana atası, babası, onun Mirzə Məhəmməd Axundov, Axundzadə. Çox büyük insan. Cumhuriyetin qurulmasında onun həqiqi rolu olmuşdu. Gəncədə kişi gimnaziyasının müəllimi olmuşdu, pedagog. Dramaturg, teatr şunas, tərcüməçi neçə dil bilirdi. Evet. O vaxt rus dilini, indi bizimki adidir də, amma rus dilini tam kamil bilmək o nadir insanlardır. Mirzə Məhəmməd Axundzadə tərcüməçi kimi işləyirdi. Və o, baxın görün, bu profesional keyfiyyətləri ilə yanaşır. İctimai siyasi həyatda da iştirak edirdi. Çünki 20-ci yüzyılın əvvəlində Gəncə Azərbaycanın Milli Hərəkat Mərkəzinə çevrilir. Və orada görün, ziyalılar, yəni o kənardan gələn sadə insanlar deyirdi. Tanımış familiyalar, Mirzə Məhəmməd Axundzadə, Rafi Beylilərdi, Pişnamazadə, Nəsib Bey Usubiyev öz qardaşları ilə. Xas Mamedovlar, görün necə familiyalar, necə adamlar və sonra bu insanlar cümhuriyyətimizi yaratdılar. Amma o zaman məqsəd nə idi? Azərbaycanlıları, Azərbaycan türklərini, müsəlmanları xilas etmək erməni və rusların terrorizmindən. Onlar difai partiyası yaradı. Və Mirzə Məhəmməd Axundov möhür daşı idi. Möhür, o partiyanın möhürü Mirzə Məhəmmədin evində saxlanılırdı. Bütün bu faktları Nazim müəllim üzə çıxartdı. Çünki bizim tariximizde, bak tarixçi kimi de yazılmamışdı bu barədə. Bir-bir bu adları biz tariximize, bu oğulların adlarıdır. Tariximize biz mütləq qaytarmalıyıq. Və mən özümlə, indi bu kitabla siz hamınız tanışsınız, Nazim müəllimin də ruhu şad olsun. Bu kitab haqqında mən hər yerdə deyirəm, baxın görün, deməli Mirzə Məhəmməd Axundov, Şeyx Nizami, bir kitabda üç nəsil birləşir. Deməli bu kitabın müəllifi, kitabı Mirzə Məhəmməd Axundov 1909-cu ildə yazmışdı. Və çap olunan il o həbsdə idi. Məni bu fakt çox təəccübləndirdi ki, Rusiya imperiyası daxilində insanı həbs ediblər siyasi fəaliyyətinə görə. Amma kitabı həbsdə olarkən, kitabı çap demokrat 1909-cu il. Nazim müəllim bu kitabı öz hesabına latın qrafikası ilə çap elətdirdi. 2017-ci il, ikinci nəsil. Üçüncü nəsildə Mirzə Məhəmməd Axundovun kötücəsi, Aylı,
Mirzazade. Onun dizaynı. Bakın görün ne güzel dizaynı var. O işleyip. Cavan kızdır. İndi Almanya'da tersini alır. Nevesi. Nazim Mermin nevesi. Ama Mirza Mehmet Ahundub'un kötücesi çıkıyor da. Onun için çok böyle maraqlı. Mən bu kitabı öz tələbələrimə de bir numunə kimi deyirəm. Bakın görün de. Özdeki doğrudan da çok güzel neşir edilibdir. Büyük hatirədir bu. Büyük hatirədir bu. Bir kitabda üç nesil birleşir. Çok güzel. Onun için bu. Devamçı da var. Çok güzel ki köküye devam edelim. Onun için gelmişik Nazim Məlimin ruhu şad olsun. Allah rahmet eylesin. Allah ona rahmet eylesin. Yaşamalı insandı. Hele faaliyette olmalıydı o. Gururdu. Sonuncu onun pensiya çıxandan sonra Nazim Məlim 6 kitabı yazdı. Maşallah. Özdeki iri, həcimli. Hələ yazardı. Sonuncu da memuar başlamışdı yazmağa. Yaxşı ki onu qutardı. Sübə memuar qaldı, yarımçıq qaldı. Memuar Mirzə Məhəmməd yazması qutardı. Onu da arxivə təhvil verdik, onun əl yazmasını. Təəssüflər ki, o kitab, çünki bu janr, memuar janrı, Azərbaycan ədəbiyyatında çox az inkişaf edib. Və söhbətlərimizdə həmişə mən Nazim Məlimə deyirdim ki, Nazim Məlim, vaxtımız oldu o memuar, çünki o deyirlər, xadəçi ensiklopediya. Nazim Məlimin o qədər informasiyası, o qədər biliyi var idi. Bu adam 150 ildir yaşasaydı, hələ davam edirdi. Hələ yazacaq. Çünki mənası. Son ana qədər qələm əlində idi. Bir anlıq. Özü də kompüytersiz. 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 Necə dedin? Yəni şedevr. Hə, Qusinin perumsu da etsin. Mən demək istəyirəm ki, işləyən adam. O baxmır ki, kompüteri var, şərayəti var, pulu var. Çap eləmək üçün nə isə Allah bilir, neyin idi ki. Mən deyim nə? Nazim müəllimin bir kitabının təqdimatı keçirdi. Emlər Akademiyasından çoxlu ziyalılar orada yığılmışdı. Onlardan biri indi adı yadımda deyil, Nazim Məlimə sual verdi ki, Nazim Məlim, bu qədər kitabları siz necə maliyyəşdirirsiniz? Bu kitabı çünki çap eləmək özdəki necə lazımdır. Nazim Məlim hər işini səliqəli görürdü. Həyatda da səliqəli insandır. O qayıtda dedi ki, mənim bir kitabım, o biri kitablarımı maliyyəşdirir. Bəli, satır. Bir dənə dirdaxı mən evdə qurmuşam. O aldıqca o kitabları gəlib o daxıla mən atıram. İnsanlar da, yaxşı insanlar da hələ nəşriyyatda var idi ki, indi görürdüm ki, indirim edirdilər. Nazim mənim üçün, çünki başa düşürdü. Amma bu cürə bizim ziyalı, bax, əli bugün də, gələcək üçün də, onlar maddi cəhətdən əziyyət çəkməməlidirlər. Çünki onların beyni işləyir, bu işi görməlidirlər. O maddi tərəfi təşkil olmalıdır onlar üçün. Amma Nazim müəllim, sonra bir xatirədə də Nazim müəllim haqqında bibliografik kitab da çıxdı da. Üçüncü dalğanın meridianlarında. Və orada bir intervyu Nazim müəllimdən alıblar. Nazim müəllim qayıdıb deyib ki, mən elə film yaratmaq istəyirəm ki, o film səmimi olsun. Çünki özü də səmimi insandır da. Tamaşaçı oturub o efirə baxır, müxtəlif kanallardır, TV kanalları. Amma görürsən ki, inanmırsan oradan gələn o informasiya. Amma Nazim bir kredo idi bu onun üçün. Səmimilik, doğruluq yazmaq, o informasiya. Axı, dokumentalistdir, o elə belə yazar da öyrdü. Çox maraq doğurur. Elədir, elədir. Yəni, insani keyfiyyətlərdə o profesional fəaliyyətə təsir edib Nazim müəllim bir nümunədir. Belə adları biz xalqımıza, topluma, cəmiyyətə çatdırmalıyıq. Bilməlidirlər ki, bu bizim tariximizin bir parçasıdır da belə ailələr. Anasının yanında, Hafizə xanımın yanında dəfn olunur. Allah razı olsun. Məncə